Formula 1 üzrə Azərbaycan Qran Prisində maraqlı və həyəcanlı yürüşlər artıq 4-cü dəfədir ki, paytaxtımızda keçirilir. Formula 1-in sayca 1001-ci yarışı olan Azərbaycan Qran Prisində bütün hazırlıq işləri artıq yekunlaşmaq üzrədir. Bakı şəhər halqasından verilən məlumata görə, şəhərin mərkəzindəki küçələr nəqliyyatın hərəkəti üçün bağlanılıb və tras boyunca bütün çəpərlər quraşdırılıb. Bu günlərdə işlərin gedişatı barədə bilavasitə tanış olan bəzi əcnəbi mütəxəssislər Bakı trası haqqında öz təəssüratlarını bölüşüblər. Onların sözlərinə görə trasın maksimal dərəcədə keyfiyyətli vəziyyətdə olmasından ötürü təşkilatçılar bütün səylərini əsirgəmirlər. Formula 1 və Beynəlxalq Avtomobil Federasiyasının rəsmiləri də yarışa tam hazırdılar. Bakı yarışa tam hazırdır. Bircə azarkeşlərin möhtəşəm tamaşanı yerində izləyib, zövq almaları qalır. Çalışırıq ki, yarışı əvvəlki illərdə olduğu kimi yaxşı təşkil edək. Əlbəttə, son məqamda görüləcək işlər üzə çıxır. Bəzi yerlərə sədd və qapılar quraşdırdıq, rəyləmə işləri apardıq. Həmçinin künc hissələrdə təhlükəsizlik məqsədi ilə əlavə bariyerlər quraşdırdıq. Hazırda da bu kimi işlərlə məşğuluq. Ancaq əsas işlər yekunlaşıb. Tam əminliklə demək olar ki, Azərbaycan paytaxtı növbəti dəfə Formula 1 yarışlarını yüksək səviyyədə təşkil edəcək. Hər il olduğu kimi bu ildə Azərbaycan Qran Prisində təhlükəsizlik məsələlərinə xüsusi diqqət yetiriləcək. Bu işlərə könüllü və marşallarla yanaşı xüsusi texnikalar da cəlb olunur. Formula 1 yarışlarında təhlükəsizlik məsələsinə həmişə xüsusi və çox ciddi önəm verilib. Hazırda isə biz Formula 1 yarışlarında əsas təhlükəsizlik avtomobili sayılan Bermaylander'ın sürdüyü maşının yanındayıq. Azərbaycan Qran Prisində iştirak edəcək komandalar öz qarajlarını hazır vəzifə gətirməklə məşğuldurlar. Ötən həftədən etibarən komandaların yükləri hava, quru və su yolu ilə Bakıya gəlməkdədir. Yarış bolidləri onlara xidmət və Qran Prinin təşkili üçün lazım olan avadanlıq xüsusi reislərlə Şanxay və Bəhreynə gətirilir. Qeyd edək ki, bolidlərin təkərləri daim müsbət 20 dərəcə temperaturun saxlanıldığı xüsusi konteynerlərdə daşınır. Bir sözlə, Odlar diyarında sürət yürüşünün start tərəfəsində bütün işlər yüksək səviyyədə həyata keçirilir. Son iki mövsümdə Formula 1-in rəsmi şəkildə ən maraqlı yarışı sayılan Azərbaycan Qran Prisindən bu ildə yenə eyni uğur gözlənilir. Xatırladaq ki, Formula 1 üzrə Azərbaycan Qran Prisi aprelin 26-sından 28-sinə dək keçiriləcək.